Məktəblər arasında keçirilən zirvə verilişinə baxırsınız. Hər vaxtınız xeyir. Qərb bölgəsi üzrə seçimlərimizi bitirdik və hər rayon şəhərdən 2 məktəb komandasını seçdik. Bugündən regional mərhələyə başlayırıq. 16-da bir finalda kimlər bir-birlərlə qarşılaşacaq? Bununla bağlı püşkatma keçirdik. Püşkatma ilə bağlı qısa sujetimiz var. Onu izləyək, daha sonra yenidən studiyadayıq. Təşkilatı dəstək, kəpəz hazırlıq kursları. Beləliklə, 16-da bir finalda ilk olaraq bu komandalar qarşılaşır. Göranboy rayon Qaraçınar kənd tam orta məktəb. Alqışlayaq. Və Gəncə şəhər 18 saylı orta məktəb. Bu komandalar öz bölgələrinin ən güclü iki komandalarından biridir. Göranboylular bu günləri dəstəksiz deyillər. Düzdür, bir müəllim gəlib, amma hər halda onu təqdim eləyək. Elnur müəllim, alqışlayaq Elnur müəllimə. Gəncə şəhər 18 saylı məktəb isə özü ilə nə az nə çox, təxminən 20-25 nəfər şagird göndərib. Onları da alqışlayaq. Bundan başqa Gəncə şəhər 16 saylı məktəbin şagird və müəllim heyəti də buradadır. 16 saylı məktəbdən Səxavət müəllimə buradadır. Alqışlayaq onu da. Hər biriniz xoş gəlibsiz. Əvvəlcə mən statistik məlumatlar haqqında sizə məlumat vermək istəyirəm. Daha sonra təqdimata və sual-cavaba keçəcəyik. Göranboy və Gəncə komandalar arasında indiyə qədər, yəni ötən 5 mövsümü nəzərdə tuturam, 4 qarşılaşma başlayıb. İlk qarşılaşma 2013-2014 mövsümündə 8-də 1 finalda olub. Göranboy rayonu Səmədəbad kənd tam orta məktəb, Gəncə şəhəri 20 saylı məktəblə qarşılaşıb və Gəncəlilər 19-10 hesabla qalib gələrək növbəti mərhələyə çıxıblar. Daha sonra ilə həmin mövsümdə Gəncənin digər təmsilçisi 21 saylı məktəb Göranboyun Qaradağlı kənd tam orta məktəbi ilə qarşılaşıb. Bu dəfə də Gəncəlilər üstün olublar 16-14. Üçüncü qarşılaşma 2015-2016 mövsümünə təsadüf edir. 8-də 1 finalda Göranboy rayon Muzdurlar kənd tam orta məktəb Gəncə şəhər 38 saylı məktəblə qarşılaşdı. Yenə də Gəncəlilər üstün oldu 18-16. Və son 4-cü qarşılaşma 2016-2017 mövsümünün finalında baş tutdu. Həmin vaxt Göranboy rayon Qızılacılı qəsəbə 2 saylı məktəb Gəncə şəhər 27 saylı məktəblə qarşılaşdı. Həlledici oyunda isə Göranboylular üstün oldu 21-16. Ümumi hesab 3-1-dir. İndi görək bugün nələr baş verəcək. Düzdür, Gəncəlilərin bir balaca psixoloji üstünlüyü ola bilər, amma Göranboylular özlərini toparlamalıdırlar. Bu boyda Gəncəlilər arasında yarışmaq var. Hər halda hər iki komandaya uğurlar arzulayıram. Əvvəlcə komandaları bir yaxından tanıyaq, görək onların iştirakçıları kimdir. Göranboy komandasından başlayaq. Mənsimova Nərmin, Qaraçınar kənd tam orta məktəb 11-ci. Alqışlayaq. Nəcəfli Vüqar, Qaraçınar kənd tam orta məktəbinin 11-ci şagird. Rəcəbli Gülnar, Qaraçınar kənd tam orta məktəbinin 10-cu sinif şagirdi. Qurbanov Maqsud, Qaraçınar kənd tam orta məktəbinin 10-cu sinif şagirdi. Gəncəlilər, indi sizi tanıyaq. Mən Şeynov Ruzi, 18 nömrəli tam orta məktəbinin 11-ci sinif şagirdiyim. Məmmədova Səkinə, Gəncə şəhəri Nizami Aydın adına 18 saylı tam orta məktəbinin 11-ci sinif şagirdiyim. Qafarova Nigar, 18 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyim. Abbasov Kamil, 18 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdiyim. Keçək qaydalara. Regional mərhələ seçimlərdən fərqlənir. İlk turda bu iki komanda belə yarışır. Mən sualı səsləndirirəm, sual variantsız olacaq. Hansı komanda düyməni tez basarsa, o da cavab vermək hüququ əldə edir. İkinci turda isə ilk turun qalibi istədiyi fənni seçir və həmin fəndən suallar səsləndirilir. Növbə ilə bütün fənləri səsləndiririk.
Üçüncü turda isə komandaların hər bir üzvü yaxınlaşır və mən onların hərəsinə bir dəqiqə ərzində 8 fənin hərəsindən bir sual səsləndirirəm. Ümumilikdə bir doğru cavab bir xal kimi qiymətləndirilir. Sonda qalib gələn komanda 8-də 1 finala adlayacaq. Amma xallar bərabər olsa, əlavə suallar səslənəcək, suallar Azərbaycan dili və ya ədəbiyyatdan olacaq. Əgər komandalar hazırdırsa, keçək ilk turumuza. Birinci tur, birinci sual Azərbaycan dilindən olacaq. Onu qeyd edim ki, daha doğrusu xatırladım ki, əgər hansı komanda düyməni tez basarsa, o da cavab vermə hüququ əldə edir. Əgər sualın oxunuşunun ortasında siz düyməni bassaz, o zaman sualın oxunuşu həmin an dayanır və sizdən dərhal cavab gözlənilir. Qısa bir zamanda cavab verilməsə, artıq sonraki cavablarınız qeydə alınmayacaq. Və ilk olaraq nə desəz, o da qeydə alınır. Aydındır Göranboy, Gəncə, eşitdiniz? İlk sualı səsləndirirəm uşaqlar. Diqqətli olaq. Götürmür bizləri qəbir Koroğlu, səni bezdirmədi səbir Koroğlu. Haradasan umudum ya bir Koroğlu, qoşun yollarda qalıb. Nümunədə ədəbi dilin hansı normaları pozulub? Göranboy ilk olaraq düyməni basır. Cavab? Leksik və qramatik. Leksik və qramatik düşünürsən. Göranboyun cavabı var. Görək, gəncəllər nə düşünür? Sizcə söhbət Göranboyların düşündüyü kimi leksik və qramatikdir, yoxsa necə? Bizim fikrimizdə cavab leksik, qramatik və fonetikdir. Leksik, qramatik və fonetik cavabını verdi. Gəncə komandası Göranboylar isə ancaq leksik və qramatik cavabını verdilər. Nümunədə ədəbi dilin bu normaları pozulub. Fonetik və qramatik. Vəssalam. Təəssüf, komandalar doğru cavabı tapa bilmədilər. Alqışlarla ikinci suala keçək. Amma tamaşaçılardan da cavab gözləyirəm mən. Keçək ədəbiyyatdan suala. Zülfün cəmalına bir yaraşıqdır. Xərabət əhlinə nurdur, işıqdır. Ey şərqi günəşin nuru, xoş gəldin. Gözəllər şahına qapı açıqdır. Verilən nümunənin müəllifi kimdir? Gəncə. Bizim fikrimizə cavab Şah İsmail Xətaydı. Şah İsmail Xətay cavabını verir. Göranboylar bəs nə düşünür? Sizcə söhbət Şah İsmail'dan mı gedir? Yoxsa başqa variant var? Biz onu fikirləşirdik. Şah İsmail Xətay. Tamaşaçılar nə düşünür? Var mı başqa cavab? Tamaşaçılar cavab vermədi, iştirakçılarsa yenə səhv cavab verdilər. Məhsəti Gəncəvi. Söhbət Məhsəti Gəncəvidən gedirdi. Keçək üçüncü sualımıza. Diqqətli olaq, biologiyadan sual. Uzunluğu 10 mm olan kapilyar damarını qan neçə saniyəyə keçər? Uzunluğu 10 mm olan kapilyar damarını qan neçə saniyəyə keçər? Kim bilirsə düyməni basır və dərhal cavab verir. Gəncə, tez. Bizim fikrimizdə cavab 20 saniyədir. 20 saniyə. Siz nə düşünürsünüz? 0,25. 0,25. %25 saniyə. Bəli. Gəncə komandası, necə hesabladınız? Uzunluğu 10 mm-dirsə də, sürətdə kapilyarda axma 0,5 mm bölünsün saniyədir. Zamanı tapmaq üçün gedilən yolu sürətə bölmək lazımdır. Onu 0,5-ə böldük, cavab 20. Səxavət müəllimə, razılaşmaq olarmı bu cavabla?
Yoxsa bir qədər hesablama tələb edir, deyilmi? Hə, aydındır. Bir qədər oturub gərək hesablayasan. Gəncəl, yəni iştirakçıların da o imkanı var hesablamaq üçün. 20 saniyə cavab doğrudur. Nəhayət, iştirakçılar 3-cü sualda doğru cavabı tapdılar. Bunlar gəncəllər oldu. Keçək 4-cü suala. İlk turun 4-cü sualı tarixdəndir. Diqqətli olaq. Sualı səsləndirirəm, dərhal da cavab verin. Çapaqçur döyüşündən neçə il sonra Sərdrud döyüşü baş verdi? Göran boyu ilk olaraq düyməni basır. Cavab? Cavab 21 il. 21 il? Gəncəllər nə düşünür? Bizim də cavabımız 21-dir. Hansı illərdir Göran boyu komandası bu? Sədrud döyüşü 1408, Çapaqçur döyüşü 1387. 1387? Bəli. Düzdür mü? Bəli. Və iki komanda doğru cavabı tapdı. Amma ilk olaraq düyməni basan komanda Göran boyu oldu. Hesab 1-1, davam edirik. Coğrafiyadan sual. Səyyah yolun 4/3 hissəsini təyyarə ilə, qalan 150 kilometrini isə avtomobillə getdi. Səyyahın təyyarə ilə getdiyi yol bir bölünsün 6 milyon miqyaslı xəritədə neçə santimetr olar? Gəncə, neçə santimetr olar? 7,5 santimetr. Göran boy, nə düşünürsünüz? 60 santimetr. 60 santimetr. Gəlin gəncəllərin necə hesabladığını öyrənək. Səyyah yolun 4/3 hissəsini təyyarə ilə, qalan 150 kilometrini isə avtomobillə getmişdir. Biz əvvəlcə 4/1 hissəsi 150 kilometr olan ədədi tapdıq. Bu 600-dür. 600-dən sonra 4/3-ünü tapdıq. Cavab 450. Əgər 1 bölünsün 6 milyon kilometr 6 milyondursa miqyas xəritə, deməli 1 santimetrdə 60 kilometr gedir. Ona görə x santimetrdə 450 kilometr qoyuruq. Cavab 7,5 santimetr. 60 deyil. 7,5 santimetr. Fizikadan sual səsləndirirəm. İdeal qazın sıxlığı 1,2 kilogram kub metrdir. Molekulların orta kvadratik sürəti isə 550 metr saniyədir. Sizcə qazın təzyiqi nə qədərdir? Gəncə, ilk olaraq düyməni basır. Bizim cavabımız 0,66 kilopaskal. 0,66 kilopaskal. Yaxşı. Görək, Göran boylar nə hesablayacaq? Yekunlaşdıraq. Cavab, Göran boy. 12,1 kilopaskal. Cavab nədir? 121. 121 cavabı eşitdim ilk olaraq. Bəli, 121. Mən sizdən 121 cavabı eşitdim. Aydın şəkildə deyin, zəhmət olmasa. 125 kilopaskal. 121 kilopaskal. Çox tərəddüd şəkildə qeyd eləcək cavabınızı. Xahiş edirəm, indi izah edin, necə hesabladınız? Qısa şəkildə. Və bərabər 1/3 rho V kvadratı. V kvadratı, deməli, Ro-nun 1,2-nin 1/3-i 0,4 eləyir. 550-ni vuruq 550, onda 4-ünü tapanda 121 min eləyir. O da 121 kilopaskal. Qazın təzyiqi 121 kilopaskaldır, doğrudur. Gəncəllər bir qədər tələsdi. Və iki sualımız qalır ilk turda. Əgər biz ilk turun qalibini müəyyənləşdirməsə, əlavə suallara gedəcəyik. Kimyadan sual. Gümüş nitrat məhlulunun elektrolizindən 5,6 litr oksigen ayrılıb. Neçə qram metal ayrılar?
Doğran boy? 14. 14 nə? Qram? Bən. 14 qram cavabı Göran boydan gəldi. Gəncə? Biz 1 mol gümüş deyə fikirləşirik. Gümüş nitrat məhlulu elektrolizindən 5,6 litr oksigen ayrılıb. Neçə qram metal ayrılar? 108 qram metal ayrılar. Cavab bu. Təəssüf. Və keçək ilk turun son sualına. Sual riyaziyyatdandır. Məntiqi riyaziyyatdan. Kim tez hesablasa dərhal da düyməni basmalıdır. Sualı səsləndirirəm. Qəfəsdə olan dovşan və bülbüllərin cəmi 100 ayağı və 36 başı var. Qəfəsdə neçə bülbül var? Yoran boyu ilk olaraq düyməni basır. 22 dənə bülbül var. 22 cavabını verir. Göran boylular, rəqib nə düşünür? Hələ düşünürlər, deyəsən. Hesablama davam edir Gəncə komandasında və cavab? Cavabımız 14. 14. Göran boylular, cavabınızı izah edə bilərsinizmi? Deməli, X dənə dovşan var, Y dənə də bülbül var. Onların da ayaqları, elə bil ki, dovşanın ayağının sayı 4X götürürük. Bülbülün də ayağının sayını 2Y götürürük və sistem tənliyə gətiririk. Oradan tapırıq ki, 2X bərabər 28X bərabərdir 14. Sonra yerinə qoyuruq, oradan da tapırıq ki, Y də 22. Belə hesablamaq lazım idi. Düşünürsən. Və cavab? 22. Doğrudur. Göran boylular bu sualın ötəsindən gəlir və nəticələr məlumdur. Mən nəticələri açıqlayım görə ilk turda komandalar neçə xal toplayıblar. Göran boy rayon Qaraçınar kənd tam orta məktəb. Tarix, fizika və riyaziyyatdan olan suallara doğru cavab verdilər. 3 xal. Gəncə şəhər 18 salı məktəb isə biologiya və coğrafiyadan olan suallara doğru cavab tapdılar. 2 xal. Hesab 3-2 və Göran boylular ilk turun qalibidirlər. İndi isə keçək ikinci tura. Bu turda ilk turun qalibi əvvəlcə istədiyi fənni seçir və həmin fəndən sual səsləndirilir. Daha sonra rəqib komanda seçilmiş fəndən başqa digərini seçə bilər. Növbə ilə bütün fənləri işlədəcəyik. Göran boylulardan başlayaq. Azərbaycan dilini seçək. Azərbaycan dilindən sual səslənir Göran boylulara. Əgər Göran boylular cavab verə bilməsələr və yaxud da səhv cavab versələr, Gəncə komandası cavab vermək hüququ əldə edir. Doğru cavab verən komanda xal qazanır. Sual qeyd edim ki, ikinci turda variantlıdır. Qoşmalar bunlardan hansına qoşula bilməz? Feili sifətə, təsriflənən feilə, məsdərə, yoxsa zərfə? Təsriflənən feilə. Göran boylular təsriflənən feil cavabını verir. Gəncəllər nə düşünür? Cavabımız təsriflənən feilə. Hər iki komanda təsriflənən feil cavabını seçir. Əslində isə zərfə qoşula bilməz cavabını versəklər, yanılarlar. Təsriflənən feil. Göran boy. Azərbaycan dilini seçdi və öhdəsindən gəldi. Görək, gəncəllər nə seçəcək? Tarix fənni. Gəncəllər üçün tarix fənnindən sual səslənir. Ulu icma davam edib. İbtidai icma quruluşunun ilk pilləsindən qəbilə icması formalaşana dək, İbtidai icma quruluşunun ilk pilləsindən qonşuluq icması formalaşana dək, Orta paleolitin ilk pilləsindən qəbilə icması formalaşana dək, yoxsa mənimsəmə təsərrüfatından istehsal təsərrüfatının formalaşmasına dək.
Cavabınız varsa buyurun. Bizim fikrimizə cavab A variantıdır. İbtidai icma quruluşunun ilk pilləsindən qəbilə icması formasına qədər. Ulu icma davam eləyib, doğrudur. Göranboy komandası növbəti seçimini eləyə bilər. Biologiya. Biologiyadan sual. İt burnu bitkisinin əsl meyvələri nədir? Gilə meyvə, fındıqca, qutucuq, yoxsa toxumca? Fındıqca. Fındıqca cavabını verir Göranboy komandası dərhal. Gəncə? Fikrimizcə cavab fındıqcadır. Amma təəssüf ki, o sual sizə düşmədi, deyilmi? Fındıqca doğrudur. Göranboylardan növbəti sual. Gəncəllərlə ikinci turu davam elətdiririk. Coğrafiya fənni. Diqqətli olaq, coğrafiyadan sual. İqtisadi coğrafiya elmləri sisteminə aid deyil. Demoqrafiya, geomorfologiya, nəqliyyat coğrafiyası, yoxsa kənd təsərrüfatı coğrafiyası? Cavab? Cavab geomorfologiya. Səncə geomorfologiya nəyə aiddir? Bilirsənmi onu? Ona aid deyilsə, bəs nəyə aiddir? İqtisadi coğrafiya elmləri sisteminə aid deyil. Onu dəqiq bilirsən. Göranboylular nə düşünür? Biz deyin cavabı düşünürük. Əslində söhbət geomorfologiyadan gedir. Doğrudur. Gəncəllər coğrafiyanın ötəsindən gəlir. İlk turda olduğu kimi. Göranboy komandası, hansı fənni seçirsiniz? Ədəbiyyat, fizika, kimya, yoxsa riyaziyyat? Ədəbiyyat. Ədəbiyyatdan sual gəlir. Seyid Əzmi Şirvaninin istifadə etdiyi bu janrların birində daha çox şairin əxlaqi didaktiv görüşləri verilir. Qəzəl, qəsidə, müxəmməs, mənzum hekayə. Cavab? Mənzum hekayə. Mənzum hekayə. Gəncə, fərqli cavab varmı? Xeyr, bizim cavabımız mənzum hekayədir. Mənzum hekayə. Kim izah edə bilər? Sən, Gəncə komandasından. Özün təqdim elə. Mən Hüseyin Avruzi. Mən düşünürəm ki, mənzum hekayə şeir formasında, yəni nəzm formasında yazılmış hekayə deməkdir. Nəzm yazılmış hekayə, mənzum hekayə deyilir. Doğrudur. Göranboylular da bunun ötəsindən gəlir. Gəncəllər də biraz ətraflı izah elədilər. Və gəncəllər, fizika, kimya, yoxsa riyaziyyat? Riyaziyyat. Riyaziyyat. İlk turda gəncəllərin fizika və kimyada axsamaları hiss olundu. Ona görə birbaşa riyaziyyətə keçməsiniz. Yaxşı. Diqqətli olun. Hər mərtəbəsində 4 mənzil olan 16 mərtəbəli evin 165 nömrəli mənzili hansı blok və hansı mərtəbədədir? 3-cü blok 16-cı mərtəbə, 3-cü blok 15-ci mərtəbə, 3-cü blok 10-cu mərtəbə, 3-cü blok 9-cu mərtəbə. Cavab. Bizim fikrimizə cavab 3-cü blok 9-cu mərtəbə. 3-cü blok 9-cu mərtəbə. Göranboy, nə düşünürsünüz? Biz deyin cavabı fikirləşirdik. 3-cü blok 10-cu mərtəbə. Cavab bu idi. Çox təəssüf. İştirakçılar doğru cavabı tapa bilmədilər. Təşkilatı dəstək, kəpəz hazırlıq kursları. Göranboyun indi iki seçimi var. Fizika və kimya. Fizika. Fizika ilə artıq ikinci turu yekunlaşdırmaq üzrəyik. Bu prosesdə sistemin daxili enerjisinin dəyişməsi yalnız işin görülməsi hesabına olur. Adiabat proses, izoxor proses, izotermik proses, yoxsa izobar proses.
Göran boyu dərhal cavab vermək istəyir. Adiabat. Adiabat proses. Görək gəncəllər nə düşünür? Biz də adiabat proses fikirləşir. Adiabat proses siz də düşünürsünüz. Amma bu fəndi seçən Göran boylular oldu. Cavabları da doğrudur. Adiabat proses. İkinci turun son sualına gəncəllər cavab verməlidir. Söhbət kimya fənnindən gedir. Sual isə belədir. Bu amillərdən hansı dissosiasiya dərəcəsinə təsir etmir? Temperatur, elektrolitin təbiəti, iyonların qatılığı yoxsa təzyiq? Cavab? Bizim fikrimizcə iyonların qatılığı. İyonların qatılığıdır mı Göran boy? Biz təzyiq olduğunu düşünürük. Cavabınız odur. Amma izah edə bilməzsiniz, eləmi? Nəyə görə məsəl üçün rəqibinizin düşündüyü kimi iyonların qatılığı ola bilməz? Və təzyiqdən söhbət gedir sizin fikrinizcə. Tam sakitçilik var Göran boydan. Və sadəcə təzyiq dedilər, qırağa çəkildilər. Cavabınızda israrlısınız. O qədər də yox. Amma doğru cavab təzyiqdir. İkinci turu yekunlaşdırdıq. Komandalar neçə xal topladı? Göran boy, rayon, Qaraçınar kənd tam orta məktəb. İkinci turda Azərbaycan dil ədəbiyyat, biologiya, fizika və kimyadan olan suallara doğru cavab tapdı. 5 xal. Alqışlar. Gəncə şəhər 18 sayılı məktəbsi. İlk turda olduğu kimi tarix və coğrafiyada doğru cavablar tapdılar. 2 xal. Və beləliklə, ikinci turda Göran boy 5 xal qazandı, buna qədər isə 3 xalları var idi, 8 xalları var. Gəncənin isə buna qədər 2 xalı var idi, ikinci turda 2 xal, 4 xal. Hesab 8-4, amma gəncəllər təəssüflənməsi, çünki son turda hər şey başayaq da ola bilər. Göran boylular, siz də hazırsınızsa, keçək sizin alqışlarınızla sonuncu həlledici turumuza. Və gəldik çatdıq 3-cü turumuza. Bu turda komandalar fərdi şəkildə yarışacaqlar. Yəni, hər bir komandanın üzvü mənim səsləndirəcəyim 8 suala 1 dəqiqə ərzində cavab verməlidir. İlk iştirakçımızı tanıyaq. Özün təqdim edin. Mən Simova Nərmin, Qaraçınar kənd tam orta məktəb 11-ci. Nərmin. Sənə 1 dəqiqə ərzində suallar səsləndirəcəm. Mənə aydın və uca səslə cavab verməlisən. Yəqin seçimlərdə elə bir turla qarşılaşıbsınız, xatırlayırsınız. Və amma bu səfər hər iştirakçı yarışacaq. Hər bir iştirakçı o həyəcanı dadacaq, belə deyim. Bilmədiyin suallara pas deyə bilərsən və yaxud da səhv cavab verdiyin suallara vaxtımız qalsa qayıdacam. Hazırsansa başlayaq. Elə isə başladıq. Mən şərəf və namusumla sənə söz verirəm cümləsindəki həmcins üzvlərdə hansı şəkilçi ixtisar olunur? İlə qoşması. Nə? İlə qoşması. Nə, hansı şəkilçidir o? Şəkilçi deyil, ilə qoşmasında şəkilçiləşmiş. Yaxşı. Lalə. Səhvdir. Azərbaycan şeirlərinə görə dövrünün Füzulisi, farsça şeirlərinə görə dövrünün hafizi adlandırılan şair. Pas. Miksedema xəstəliyi hansı vəzin hormonları normadan az olduqda ortaya çıxır? Pas. Böyük sürgün siyasəti həyata keçirilən ilk səbəbi hökmləri kim olub? Yer qabığının ən qalın yeri harada yerləşir? Pas. Bir ətalət hesablama sistemindən digərinə keçəndə dəyişməyən kəmiyyətlərə nə deyilir? İnersiyal sistem. Nə? Bir qədər yüksək səslədir. İnersiyal sistem. İnersiyal yox, səhvdir. Havanın tərkibində hansı qazın miqdarı daha çoxdur? Azot. Doğrudur. 93/6. 558. Cavab doğrudur, son saniyədə dedin. Və sən kimya
Eləcə də riyaziyyatın öhdəsindən gəldin. 2 xal. Alqışlı. İkinci iştirakçı Gəncə komandasındandır. Tanıyaq. Hüseynov Ruzi 11-ci sinif şagirdi. Ruzi. İddialı görsənirsən. Görək, komandanın hələ ki bu nəticəsi təbii ki sizi qanilləmir. Komandanı bu vəziyyətdən çıxarda biləcəksən və yaxud da necə kömək edəcəksən ona. Görək. Hazırsansa başlayaq. Bəli, hazıram. Elə isə getdik. Ata ilə oğul qabaq-qabağa dayanmışlar. Ata oğluna başdan ayağa nəzər saldı. Cümlələrdə zərfin hansı mənanı işlənib? Bas. 1905-ci ildə Həyat qəzetində nəşr olmuş Türklər kimlərdir və kimlərdən ibarətdir məqaləsinin müəllifi kimdir? Bas. Xaricdən alınmış havanın tərkibindəki oksigenin qana, qandakı karbon qazının isə ağciyərə keçməsi hansı yolla baş verir? Tənəffüs. Səhv. Rəvadilər dövlətinin varlığına neçənci ildə son qoyuldu? 1066. Səhv. Neft ixrac edən ölkələr birliyi necə adlanır? Bas. Foton başqa cür necə adlanır? Bas. Benzoy turşusunun duzlarını qələbi ilə qızdırdıqda hansı üzvü maddə alınır? Bas. Kvadratın tərəfi 6 olarsa, onun daxilində çəkilmiş çevrənin radiusunu tap. 3. Cavab doğrudur. Ata ilə oğlu qabaq-qabağa dayanmışlar. Ata oğluna başdan ayağa nəzər saldı. Cümlələrdə zərfin hansı mənanı işlənib? Tərzi hərəkət. Doğrudur. 1905-ci ildə Həyat qəzetində nəşr olmuş Türklər kimlərdir? Kimlərdən ibarət müqalə? Xəlil Rıza Ulutürk. Xəlil Rıza Ulutürk. Xəlil Rıza Ulutürk həmin vaxt dünyaya gəlməmişdi. Əli bəy Hüseynzadədən söhbət gedir. Sən Azərbaycan dili və riyaziyyatdan olan suallara doğru cavab verdin. 2 xal. Alqışlayaq. Goranboyun ikinci iştirakçısı yarışacaq. Görək, o bu sualların ötəsində necə gələcək? Adın, soyadın? Mən Nəcəfli Vüqar, Qaraçınar kənd tam orta məktəbinin 11-ci sinif şagirdi. Nəcəfli Vüqar. Bəli. Komandanın yəqin ki, nəticəsi hələlik səni qane edir, deyilmi? Pis deyil. Amma sən çox həyəcanlı görsənirsən məsələn. Olmalı da. Olmalı. Amma Gəncə komandasının iştirakçıları o qədər də həyəcanlı deyil. Yaxşı. Sənə bir dəqiqə ərzində suallar səsləndirəm. Mənə aydın və uca səslə cavab ver. Hazırsan? Bəli. Vaxt itirmirəm. Keçirəm suallara. Başladıq. Sən İmranla barışdı mı cümləsində neçə nitq hissəsi var? 4. Səhvdir. Səma cisimlər haqqında 5. Doğrudur. Səma cisimlər haqqında söylənən əfsanələr necə adlanır? Kosmonomik. Doğrudur. Zəfəran bitkisinin ən qiymətli hissəsi harasıdır? Çiçək. Səhvdir. Təbriz şəhəri ilk dəfə hansı Azərbaycan dövlətinin paytaxtı olur? Doğrudur. Əkin sahəsi daha geniş olan bitkilik hansıdır? Pas. Termoelektron emissiyası hadisəsini kim kəşf edib? Pas. Sulfat turşusuna kükürdün oksidləşmə dərəcəsi neçədir? Pas. 92/7 qismət neçədir? 11. 11 səhv. Zəfəran bitkisinin ən qiymətli hissəsi səncə harasıdır? Xas. Əkin sahəsi daha geniş olan bitkisilik hansıdır? Xas. Bax, tamamdır. Riyaziyyatdan olan suala 11 demişdim, amma 13 desəydin. Doğru cavab idi. Sən Azərbaycan dili, ədəbiyyat və hansı suala doğru cavab verdin? Tarix. Tarix. 3 qal. Alqışlayaq. Gəncəlilərlə son turu davam elətdiririk. Bu dəfəki iştirakçı? Məmmədova Səkinə, 11-ci sinif şagirdi. Səkinə. Seçimlər daha asan idi, deyilmi? Bəli. Bu səbəb turlar müxtəlifdir, həm də rəqib də öz rayonunun ən güclüsüdür. Siz də Gəncənin ən güclü komandalarındansınız. Hər halda nəticədən asılı olmayaraq həyatda öz biliyini inkişaf elətdirməlisən. Yaxşı, sənə bir dəqiqə ərzində suallar səsləndirəm. Mənə aydın və uca səslə cavab ver. Hazırsanmı? Bəli, hazıram. Elə isə başladıq. Keşikçilər indiyə qədər Ziyad xanın oğlunun bu cür sərt səsini eşitməmişdilər cümləsindəki tamamlığın ifadə vasitəsini təyin elə. Pas. Koroğlu eposuna Nigar xanımı daxilən daha çox incidən ona əzab verən səbəb nə idi? Pas. Qan hansı toxuma növünə aiddir? Pas. 1382-1417-ci illərdə Şirvanda hakimiyyətdə olmuş hökmdar. İbrahim Dərbəndi. Doğrudur. Qara metallurgiya sənayesində istifadə olunan əsas xammal. Dəmir.
Doğrudur. Hadisənin bir ətalet hesablama sisteminə nəzərən koordinatlarını təyin etməyə imkan verən düsturları nə adlanır? Pas. Həll edicinin kütləsi sabit olduqda, həll olan maddənin kütləsini artırdıqda məhlulun faizlə qatılığı necə dəyişir? Dəyişmir. Səhvdir. 116/8 qismət. Qismət. 14.25. Pas ayrıca. Qismət 14-dür. Qalıq 4-dür. 14.5. Onu da doğru cavab kimi qəbul eləmək olar. Çünki qalıq deyilməmişdi. Hər halda 14.5 cavab doğrudur. Sən tarix, coğrafiya və riyaziyyatdan olan suallara doğru cavab verdin. Alqışlayaq. Goranboyun Qaraçınar kənd məktəbinin növbəti təmsilçisi. Adın, soyadın nə idi? Rəcəbli Gülnar. Gülnar. Bəli. Yaxşı. Çıxışları izləyirsən. Hər kəs həyəcanlı, gərgin, amma sənin üzün gülür. Niyə? Həyəcandan. Həyəcandan gülürsən. Yaxşı. Sənə bir dəqiqə ərzində suallar səsləndirəm. Mənə aydın və uca səslə cavab ver. Bilmədiyinə pas de. Keçək o bir suala. Yaxşı mı? Hazırsan mı? Elə isə sualları səsləndirməyə başlayıram. Oğlan cəld maşına minib, oradan uzaqlaşdı cümləsində zərfin mənaca hansı iki növ işlənib? Tərzi hərəkət, yer. Doğrudur. Mirzə Fətəli Axundov hansı əsər ədəbiyyatımızın müasir povest janrının ilk nümunəsi hesab olunur? Pas. Sümüklər əzələlərlə nə vasitəsilə birləşir? Vətər. Doğrudur. Babək neçənci ildən azadlıq hərəkatına başçılıq etməyə başlamışdı? Pas. Şərti yanacaq vahidi hansı yanacaq növü ilə müəyyən olunur? Pas. Yükü qapalı dövrə boyunca hərəkət etdirən zaman kənar qüvvələrin işinin həmin yükün nə idi? Pas. Azot yarım qrupu elementlərinin xarici elektron təbəqəsində neçə elektron var? Nətər başa düşürüm? Azot yarım qrupu elementlərinin xarici elektron təbəqəsində neçə elektron var? 5. Cavab doğrudur. 496 çıx 145. 354. Cavab sən. 351. Cavab bu idi. Sən Azərbaycan dili, biologiya və son olaraq kimyadan olan suala doğru cavab verdin. 3 xal. Alışdı. Üçüncü turun növbəti Gəncə iştirakçısı. Səni tanıyaq. Qafarova Nigar. Nigar. Həll edici turdur. Gəncəllər ya növbəti mərhələyə çıxacaq, ya da çıxmayacaq. Sən də haradasa müəyyən qədər komandana kömək edə bilərsən. Hazırsan? Bəli. Elə isə sualları səsləndirməyə başladım. Külək əsdi ağacdakı saralmış almalar yerə düşdü. Cümləsi hansı məna əlaqəsinə aiddir? Pas. Mirzə Fədəli Axundov hansı təxəllüslə yaradıcılığa başladı? Pas. İnsanda körpücü sümükləri öndə hansı sümüklə birləşir? Döş sümüklə. Doğrudur. Qazan xanın islahatlarının həyata keçirilməsində böyük rolu olmuş vəzir kimdir? Pas. Yer qabığının ən nazik yeri harada yerləşir? Pas. Sürətini 10 metr saniyədən 20 metr saniyəyə qədər artıran cismin kütləsi necə dəyişər? Dəyişməz. Doğrudur. Mendelevin elementlərinin dövri sistemində 26-cı element hansıdır? Dəmir. Doğrudur. 4/14. 44. 44. 56. 56 cavab doğrudur. Külək əsdi ağacdakı saralmış almalar yerə düşdü cümləsi hansı məna əlaqəsinə aiddir? Uzlaşma. Səhvdir. Yanaşma. Nə? Yanaşma. Səhvdir. Mirzə Fətəli Axundov hansı təxəllüslə yaradıcılığa başladı? Pas. Qazan xanın islahatlarının həyata keçirilməsində böyük rol olmuş pas. Vəzir kimdir? Fəzlullah Rəşidəddin. Sən biologiya, fizika, özün davam elə. Daha sonra hansı suallara cavab verdin? Kimya, sonra riyaziyyat. 4 xal. Təşkilatı dəstək, KPS hazırlıq kursları. Goranboyun bu turda son iştirakçısı. Səni tanıyaq. Qurbanov Maksud, Qaraçınar kənd orta məktəbinin 10-cu sinif şagirdi. Maksud, 9-cu sinifsən? 10-cu. 10-cu sinifsən. Yaxşı.
Qaydalarla tanışsan, məncə artıq izahata ehtiyacı yoxdur. Komandanın hazırki ana qədər nəticəsi səni qane eləyirmi? Bəli, qane eləyir. Yaxşı. Görək, sən necə cavab verəcəksən üçüncü turun suallarına. Hazırsansa başlayaq. Getdik. Mənə aydın və uca səslə cavab ver. Tutmaz bir-birindən aralı dağların cümləsində mübtədanın ifadə vasitəsi nədir? İsim. Doğrudur. Bəxtər Vahabzadənin hansı piyesi Dədə Qorqud dastanının motivləri əsasında yazılıb? Has. Onurğanın ön tərəfə normal əyriliklərində iştirak edən şöbələrində Has. Cəmi neçə fəqərə var? Has. Azərbaycana Mehranilər sülaləsinin hakimiyyətə neçənci ildə son qoyuldu? 705. Doğrudur. Elm tutulu sənaye sahələri arasında formalaşan şəhərlər necə adlanır? Sənaye şəhərləri. Səhvdir. Zaman keçdikcə amplitudu kiçilən rəqslər necə adlanır? Pas. 5 mol natrium sulfatın tam disosiasiyasından cəmi neçə mol anion alınır? Pas. Kvadratın perimetri 48 olarsa onun tərəfini tap. 12. Cavab doğrudur. Bəxtər Vahabzadənin hansı piyesi Dədə Qorqud dastanının motivləri əsasında yazılıb? İsmail. Səhvdir. Onurğanın ön tərəfə normal əyriliklərdə iştirak edən şöbələrində cəmi neçə fəqərə var? 4. 4? Səhvdir. Elm tutumlu sənaye sahələri arasında formalaşan şəhərlər necə adlanır? Pas. Zaman keçdikcə amplitudu kiçilən rəqslər necə adlanır? Pas. Sönən rəqslər adlanır. Sən Azərbaycan dili, tarix və riyaziyyatdan olan suallara doğru cavab tapdın. 3 qal. Son iştirakçı Gəncəni təmsil edəcək. Basaq Kamil. Kamil. Artıq turu yekunlaşdırıb, ümumiyyətlə oyunu yekunlaşdıra bilərik. Əgər xallar bərabər olsa, davam eləyəcək. Sənə 8 sual səsləndirəcəm. Məncə, 1 dəqiqə üçün o qədər də çox sual deyil. Sənin kifayət qədər fikirləşməyə vaxtın da olacaq. Əgər özünü hazır hiss eləyirsənsə, mən sualı səsləndirirəm. Mikrofona deyərsən və uca səslə. Hazırsan? Getdik. Biz şəhərə çatarkən dostlarımız yemək bişirirdi cümləsindəki zərifliyin ifadə vasitəsi nədir? İsim. Səhvdir. Əşya və hadisələrin təsir nəticəsində subyektdə yaranan xoş hisslərin, şadlığın, fikir və arzuların bədii əsərdə obrazlı ifadəsini adlanır. Pas. Görmə reseptorları hansı qişada yerləşir? Pas. Nəsrəddin Tusinin rəhbərliyinə inşa edilmiş rəsədxananın yerləşdiyi şəhər? Şamaxı. Şamaxı səhvdir. Müstəqilliyini saxlayan və müxtəlif məsələlər üzrə öz fəaliyyətini uzaqlaşdıran dövlətlərin daimi ittifaqı adlanır? Pas. Maqnit sayəsində cərəyanlı naqilə təsir edən qüvvə necə adlanır? Pas. Doymuş karbohidrogenlərin ən sadə nümayəndəsi nədir? Pas. 467 çıx 373. Səhvdir. Biz şəhərə çatarkən dostlarımız yemək bişirirdi cümləsindəki zərfin ifadə vasitəsi nədir? Tərcəcə. Feili bağlama tərkibi. Çox təəssüf. Sən heç bir suala doğru cavab verə bilmədin. Çox həyəcanlı idi. Hiss olunurdu. Alqışlayaq Kamili. Nəticə belədir. Goranboy rayon, Qaraçınar kənd tam orta məktəb. İştirakçıları son turda növbə ilə xalları deyirəm. 2, 3, 3 və 3 xal topladılar. 11, buna qədərsə 8 xalları var idi. 19 xal. Gəncə komandasında isə vəziyyət belədir. 18 sayılı məktəbin iştirakçıları sırayla belə xal topladılar. 2, 3, 4 və 0. 9, buna qədərsə 4 xalları var idi. 13. Nəticə aydındır. Goranboy 19, Gəncə 13 və Goranboy rayon Qaraçınar kənd tam orta məktəb 8-də 1 final adlayır. Təşkilatı dəstək, KPSS hazırlıq kursları. Və salam. 16-da 1 final oyununda ilk oyunu yekunlaşdırdıq. Goranboy komandası qalib gəldi, amma Gəncəlilərdə təəssüf ki, alınmadı növbəti mərhələyə çıxmaq. Sizcə qalib gəlməməyinizin səbəbi nə idi, Ruzi? Qalib gəlməməyimizin səbəbi o idi ki, yəni bir qədər uşaqlarda həyəcan var idi və komanda daxilində baş verən fikir ayrılıqları
yəni belə düşünürəm ki, bizi zəiflətdi. Həyəcan o qədər hiss olunmurdu sizdə, amma fikir ayrılığı ola bilər. Fikir ayrılığı ola bilər. Komanda şəklində artıq... Yox, həyəcan da var idi, sadəcə bir üzə vermir. Sən nə düşünürsən? Mən bildiyim qədərilə ən aktiv iştirakçılardan biriydim. Hansı fənlər sənə çətin oldu? Ədəbiyyat, tarix, coğrafiya. Deyilmi? İxtisas olmayan fənlər. Və Goranboylar bundan istifadə edib, yararlandılar və xallarını qazandılar. Növbəti iştirakçı. Komandada birlik niyə yox idi? Yəni, əvvəlcədən yəni, bu birlik hazırlanmalı deyildimi, yoxsa necə? Komandada əslində birlik var idi, sadəcə... Biraz həyəcan bizə imkan vermədi, yoxsa bizim komandamız həm çox birlik idi. Əsas, yəni bu yarışın qalibi olmaq deyil. Goranboy komandasını təbrik edirəm bir daha. Əsas, biz öz imtihanımızı hazırlaşırıq. Qəbul imtihanı bizim üçün əsas nəticə odur. Ona görə ki, yəni biz pis olmuruq heç vaxt məğlub olmamıza görə. Əslində, məğlub da olmadıq. Biz Gəncəni təmsil edirik. Gəncəni təmsil edirik, iki güclü komandadan biridik. Təəssüfləməyə də dəyməziz. Yox, heç təəssüfləmirik də biz. Ya, həqiqətən. Hə, amma bir qədər kədər hiss edirəm. Yox, mən də kədərliyim. Yaxşı. Növbəti iştirakçı, indi sən öz, belə deyək də, məğlubiyyətindən nə haqq qazandırırsan bəs? Buyur. Həyəcan var idi, biraz. Yenə də həyəcan? Sonuncu turda həyəcan oldu deyin, sualları. Amma sən maksimal dərəcədə toplasaydın, xəbərin var mı ki, yəni növbəti mərhələyə komandan çıxaracaqdın? 8 və ya da 6 xal. Amma yenə də qeyd etdiyim kimi, daha doğrusu komanda yoldaşının qeyd etdiyi kimi, burada heç kim məğlub olmur, kimsə nəsə gəlir, öyrənir, gedir. Belə deyək, pulsuz hazırlıqdır, deyilmi? Alqışlayaq, Gəncə şəhər 18 sayılı məktəb. Goranboylular bu dəfə Qaraçınarlılarla fəxr edirlər, çünki Qaraçınarlılar ilk oyunda qalib gəlir və 8-də 1 finala adladılar. Oyundan əvvəl gözləyirdin mü qələbəni? Əlbəttə ki, gözləyirdik və... Amma çox həyəcanlı görsənirdin. Oyun bitən ana qədər sən həyəcanlıydın. Mən sənə görə çox narahat idim. Dedim, deyək, ya özündən gedəcək, ya nəsə? Yox, olmalıdır. Təbiyyidir ki, olmalıdır. Digər iştirakçı. Səncə, ən asan suallar hansı fənlərdə idi? Riyaziyyat. Riyaziyyat, amma digərləri çox çox. Və Azərbaycan da asan idi, amma həyəcanlı bildiyim şeyləri səhv edir. Digər iştirakçısının fikirləri maraqlıdır. Səncə rəqib komandada ən çətin üzv kim idi? Məncə, Ruzi idi. Ruzi idi? Bəli. Yəni, nə güclü idi? Hansı fənlərdə səncə o güclü? O, deməli, riyaziyyat, coğrafiya kimi fənlərdə yaxşı cavab verdiyinə görə biraz dizi çəkinirdim ki, qalib ola bilmərik. At çıxartdın Ruzi burada. Yaxşı, növbəti iştirakçının fikirləri maraqlıdır. Burdan öz həm yerlilərinə nə demək istəyirsən? Fürsətdən istifadə edin. Həm bir, hər kəs salınmayıram və finala çıxmağa istəyirik. Finala qədər yer eləmək istəyirsiniz. Yəni, sona qədər sizi dəstəkləsinlər, deyilmi? Alqışlayaq Goranboyluları da. Və salam. Bu iki komandanın mübarizəsində Goranboy komandası qalib gəldi, amma qeyd etdiyimiz kimi Gəncəlilər boyunda məğlub olmur. Çünki bura kim gəlirsə qələbə qazanır, yəni bilik əldə edib gedir. Növbəti verilişdə, növbəti buraxılışda bizi izləyənədək salamat qalın.